uşaqlar, mən sizinlə bu yola çıxanda hələ körpə idiniz. Həyəcanlı baxışlarla ürkək əllərinizi mənə tərəf uzatdınız. Mən bir müəllim olaraq bunu dəyərləndirməli, mənə uzanan əlləri boş qaytarmamalıydım. Bunun üçün sizin köməyinizə ehtiyacım var idi. Biz birlikdə öyrənməli, məqsədimizə doğru getməliydik. Ana kəlməsinin ilk hərfi olan A ilə başladıq. Hərfləri öyrənə-öyrənə sözlər qurduq. Heç özüm də hiss etmədən gözlərim önündə böyüdünüz. Birlikdə sevindik, güldük, bəzən də kədərləndik. Amma bacardıq. Mənim balaca fidanlarım həm yazı yazdı, həm dərs oxudu, həm də dərsdən əlavə uğurlar qazandı. Gözlərinizdəki sevinci görüb daha da qürrələndim. Sizinlə fəxr etdim. Ağlaya-ağlaya gələn körpələrim, siz artıq 4-cü sinifi bitirirsiniz. Bu isə sizinlə olan yolun sonuna çatdığınızı bildirir. Siz məndən ayrılırsınız. Təhsilinizin 2-ci pilləsinə qədəm qoyursunuz. Unutmayın, sizi məndən ancaq artan sinif sayınız ayırır. Amma mən yenə də sizin yanınızdayam. Nə zaman istəsəniz sizə dost, yoldaş, sirdaş ola bilərəm.